Vaxtınız xeyirli olsun. Yeni binada ikinci mərtəbədə yerləşən yeni bir mənzilimiz var satışda. 46 kvadrat metr ümumi sahəsidir. Giriş qapısı bu hissədədir. Girişin sağında hamam otağı yerləşir. Tam təmirlidir və bütün aksesuarları quraşdırılıb. Şəxsi istifadə üçün təmir edilib və təmirdən sonra istifadə edilməyib. Koridorun hamam otağının döşəməsi isti döşəmədir. Burada mətbəximizdir. Mətbəx mebeli və texnikası quraşdırılıb. Soyuducu da görürsünüz hələ paketdən çıxarılmayıb. Paltar yuvandı yenidir, istifadə edilməyib. Buradakı hər bir əşya yenidir və istifadə edilməyib. Burada yataq otağıdır, qonaq otağıdır, üzr istəyirəm. Kombisi, radiatorları, radiatorlar quraşdırılır. Kombiyə indi baxarıq, görək kombisi var yoxsa yox. Burada isə yerləşir yataq otağı. Mənzil əşyalı formada satılır. Deməli 58 əşyalı formada satılır 62 min manata, əşyasız formada satılır 58 min manata. Yox, kombi qoyulmayıb, amma radiatorlar var. Qaz, su, işıq daimidir. Bina yeni binadır, sənəd müqavilədir, notarial qaydada alqı-satqı olunur. Qısa bir müddətə, yəni bir ay ərzində bura çıxarış veriləcək. Gəlin alın, yararlanın. Yeni binadır, ikinci mərtəbədə 46 kvadrat, əşyalı 62 min, əşyasız 58 min. Daha geniş informasiya üçün əlaqə saxlayın. Kanalımıza abunə olmağı unutmayın. Bizi izləməyə davam edin. Sağ olun, yenidən görüşərik. Hələlik sağ olun.